بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. اللهم لك الحمد كله ولك الشكر كله على نيته وسره. اللهم أنت أهل أن تعبد، إنك على كل شيء قدير. اللهم لا علم لنا إلا ما علمتنا، وعلمنا بما ينفعنا، وزدنا علما. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. وبعد، عزيز قردشلارم، همنزا الله تعالى السلامي لسلام ليراه. السلام عليكم ورحمة الله وبركاته ديرا. محترم قردشلار، bugün İmam Nevavi'nin topladığı 40 hədis kitabının şərhini davam etməkdəyik. Allah talan tofiqi ilə, Allah talan izni ilə bugün inşallah 7-ci hədisin şərhinə toxunacaq. Görək bu hədisin içində olan faydalar, hədisin içində olan əhkamlar, hədisin içində olan elmi məsələlər hansılardır. İnşallah bugün onlarla tanış olmağa çalışacaq. Əziz qardaşlarım, həqiqətən İmam Nəvavi rəhməhullah topladığı bu hədislərin hamısı çox önəmli hədislərdir. Çox bərəkətli, çox qiymətli, çox əhəmiyyətli, faydalı hədislərdir. Müsəlmanlar çalışmalıdırlar ki, gələk bu hədisləri öyrənməkdə, hədislərin içində olan faydaları bilməkdə səhlənkarlıq etməsinlər. Və dünyalarına həris olduğu kimi, hədisdə olan faydaları əldə etməyə çalışsınlar. Möhtərəm qardaşlar, İslamı öyrənmək, İslamın əhkamlarını öyrənmək, şəriəti öyrənmək insanın dünyasını əlindən almır. Nə də insanın dünyasında gələn bir mənfəəti ona gəlməsində gecikdirmir. Nə də ona gələn bir mənfəətin gələsi miqdarını azaltmır. Əksinə onu çoxaldır. Onu bərəkətli edir və onun o insan üçün onu faydalı edir. Ona görə bəzi insanlar doğru düşünmürlər ki, elə bilirlər ki, İslam dinini öyrəndikdə, İslam dini ilə ilgili əhkamlara öyrənmək üçün vaxt ayırdıqda, onların rızqısı azalacaq, onların bu dünyanın kör çöpündən payları azalacaq və yaxud da onlar istədiyi qədər şeylər əldə edə bilməyəcək. Əziz qardaşlarım, bunlar doğru fikirlər deyil. Allah-u Teala insanı dünyaya gətirməzdən qabaq, insan ona bətnində ikən, onun qarşısında olan rızqısını, ona gələsi rızqını Allah-u Teala insana yazmışdır. Gərək müsəlman Allaha təvəkkülü güclü olsun, gərək müsəlmanın Allaha təvəkkülü güclü olsun, gərək müsəlman qənaətdə olsun, gərək göz aclığı eləməsin və dünyasını qazanmaq üçün və həmçinin dinini qazanmaq üçün əlindən gəldiyi qədər səbəblərdən, doğru səbəblərdən tutsun. Əziz qardaşlarım, bugün İmam Nəvavinin topladığı mübarək hədislərdən birinə toxunacaq. O da tərtib ilə 7-ci hədisdir, əziz qardaşlarım. Hədisin ərəb cəmətini belədir. عن أبي رقية تميم بن أوس الداري رضي الله عنه أن النبي صلى الله عليه وسلم قال الدين النصيحة قلنا لمن يا رسول الله قال لله ولكتابه ولرسوله ولأئمة المسلمين وعامتهم رواه مسلم. حديث qısa Azərbaycanca tərcüməsi belədir. Əbi Ruqayyə Təmim ibn-i Əvsüddəri radiyallahu anhu o da Peyğəmbər sallallahu aleyhi ve selləmin belə dediyini eşitmişdir. Peyğəmbər sallallahu aleyhi ve selləm buyurur, din nəsihətdir. Dedik ki, kimin üçün ya Rasulallah? Belə dedi Peyğəmbər sallallahu aleyhi ve selləm.
Allah üçün, onun kitabı üçün, onun rasulu üçün, müsəlmanların imamları üçün və bütün ümumi müsəlmanlar üçün. Hədisi İmam Müslim rəvayət etmişdir. Hədisin rəqəmi isə, əziz qardaşlarım, İmam Müslimdə 55-ci hədisdir. Bu hədis, möhtərəm qardaşlar, çox əzəmətli bir hədisdir. Çox qiymətli, dəyərli bir hədisdir. İçərisində böyük mənalar əhatə edən bir hədisdir. İlk öncə, möhtərəm qardaşlar, hədisin isnadından başlayaq. Hədisi rivayət edən sahabənin künyəsi Əbi Ruqayyə olur. Əbi Ruqayyə adı isə Təmim olur. Atasının adı da Avs olur. Avs Əd-Dəri, Dəri qəbiləsindən hesab olunur. İlk öncə, möhtərəm qardaşlar, burada Təmim radiyallahu anhu Əbi Ruqayyə ləqəbi ilə ləqəblənir. Ruqayyə bildiyimiz kimi qadın adıdır. Ona görə elm əhli bu məsələdən danışanda qeyd ediblər ki, görəsən bir kişinin qadınla və yaxud övladı qız uşağı ilə ləqəblənə bilər və yoxsa ki, ancaq xastır ki, və yaxud ancaq kişi oğlan uşağı ilə ləqəblənə bilər. Elm əhli bu məsələni ümumiyyətlə, möhtərəm qardaşlar, kitablarında müzakirə ediblər, bu məsələdə şəri məsələləri bizlərə çatdırıblar. Elm əhli deyil ki, əsl odur ki, insan gərək oğlan uşağı ilə ləqəblənsin. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bəzi sahabələrin şəriətə müxalif ləqəblərini gördükdə onlara doğru şəkildə ləqəb qoyub və soruşub ki, oğlanların varmı? Deyiblər, bəli. Peyğəmbər sallallahu aleyhi və səlləm onların böyük oğlunun adını soruşub və sonra onu böyük oğlunun adı ilə ləqəbləndirir. Sünnədə gəlmişdir ki, həmçinin Peyğəmbər s.ə.v-in özünün ləqəbi də oğlan uşaqlarının ləqəbi ilə olub. Peyğəmbər s.ə.v Əbul Qasim olub ləqəbi, möhtərəm qardaşlar. Cəbrail əleyhissalam isə Peyğəmbər s.ə.v-ə Əbu İbrahim deyib ləqəbləndirib. Ümumiyyətlə, ləqəb İslam dinində, əziz qardaşlarım, bəyənilən şeylərdəndir. Yəni, bu, inkar olunan məsələlərdən deyil. Ona görə, İslam dininə baxsaq, görərik ki, adlanma məsələsi üç qismə bölünür. Birinci qismi insanın adı, ad qoyulması. Və ad məsələsində gəldikdə, möhtərəm qardaşlar, ən Allaha sevimli olan adlar Abdullahdır və sonra Abdurrahmandır və sonra bəyənilən adlar var, o da Peyğəmbərlərin adları olması və yaxud salih insanların adlarının olması, sahabələrin adlarının olması. Əgər bunlar da olmasa, heç olmasa, ən azından adların şəriətə müxalif olmaması. Bu şeylərə fikir vermək lazımdır. İnsan daima həris olmalıdır ki, övladına Allah sevən adları qoysun. Allaha xoş gələn adları qoysun. Və ən azından Allahın qəzəbinə düçar olan, Allahın xoşu gəlməyən adları övladına qoymasın. Çünki, möhtərəm qardaşlar, insan öldükdə də, məhşər meydanında da, qəbrində də öz adı ilə adlanacaqdır. O adam öz adı ilə çağırılacaqdır. Və çağırılanda siz bilirsiniz ki, elə adın özündə nifrət olanda, adın özündə qəzəb olanda, elə ilk çağırışda insan qəm-qüssə hiss edir, insan kədərlənir. Ona görə, əziz qardaşlar, ataların üzərində olan övlad məsuliyyətlərindən biri də odur ki, övladlarına düzgün adlar seçsinlər, sağlam adlar qoysunlar, ən azından qoyduğu adlar şəriətə müxalif olmasın. Necə ki, müsəlman cəmiyyətlərində baxırıq bugünkü gündə, artıq yəni bəzi adlar var ki, şəriətə ziddir, şəriətə müxalifdir. Məsələ, bunların ən məşhurları yayılan adlardan biri, bir insan, məsələ, Əli qulu adlanması, Həzrət qulu adlanması və yaxud başqa-başqa, hansı ki, biz bilirik ki, qulluğu ancaq Allaha nisbət etmək olar, Allahın adlarına nisbət etmək olar. Bəşəriyyətə heç kəsə nisbət eləmək olmaz. Həmçinin Peyğəmbərin qulu,
Həmçinin Cəbrailin qulu, Kəbənin qulu və s. kimi adlar müxtəlif dillərdə məşhurdur. Deməli, möhtərəm qardaşlar, həmçinin bəyənilmir ki, mələklərin adını qoyasan, Cəbrail qoyasan və yaxud da Mikail qoyasan və yaxud da başqa. Yəni ki, ən yaxşısı odur ki, möhtərəm qardaşlar, Abdullah və Abdurrahman adından sonra peyğəmbərlərin adı qoyula, sahabələrin adı qoyula, salih insanların adı qoyula və bunların heç biri olmasa da ən azından şəriətə müxalif olmayan ad seçmək lazımdır. Və burada, əziz qardaşlarım, el adəti, yəni ki, bu məsələdə el adətinin rolu var, el adəti bu məsələdə rol oynayır. Çünki ola bilsin ki, bir dildə olan ad başqa dildə pis məna verir. Bunda, yəni ki, önəm yoxdur, bunda ibrət bunda deyil. Sadəcə ibrət oradadır ki, o qoyulan dildə o ad heç olmasa şəriətə müxalif olmasın. Deməli, möhtərəm qardaşlar, bu ad ilə, deməli, İslam dinində birinci ad məsələsidir. Ondan sonra ləqəb məsələsidir, möhtərəm qardaşlar, ləqəb. Məsələ, insanın ləqəbi ola bilər ki, Şirvani olsun, insanın ləqəbi olsun, filan mədəni olsun, Məkkəli olsun, nə bilim, Basralı olsun, Kufəli olsun və s. kimi ləqəblər. Hansı ki, bu tarix boyu, yəni ki, İslam ümmətində məşhur olan bir şey olub və İslam alimləri də bu şeylə, yəni ki, məşhurlaşıblar, adlanıblar və bu məsələ İslam ümmətində məşhur məsələlərdən olub. Üçüncü məsələ də, möhtərəm qardaşlar, kuniyə məsələsidir. Bu da İslam dində, əlhəmdülillə, icazəli olan məsələlərdəndir ki, hətta insan özünə kuniyə götürsün. Hətta elm əhli deyil ki, bir insanın övladı olmasa belə, bir insanın övladı olmasa belə, hətta evlənməmiş olsa belə, o insan özünə kuniyə götürə bilər. Qardaşının oğlu ilə kuniyələnə bilər, bacısının oğlu ilə kuniyələnə bilər və s. kimi. Deməli, möhtərəm qardaşlar, burada sahabənin kuniyəsi qadın adı ilə olur. Ruqeyyə bildiyimiz kimi ərəb dilində, yəni bu cür adlar qadınlara qoyulur sadəcə. Necə ki, həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin qızlarının birinin adı idi Ruqeyyə idi. Hansı ki, Osman radiyallahu anhu onunla evlənmişdir. Vəli elməhli deyir ki, məşhur odur ki, kişi həmişə oğlan uşağı ilə kuniyələnsin. Məşhur olan budur. Lakin zərəli yoxdur. Əgər bir kişidə ilk olan qız olarsa və yaxud da oğlu olmazsa, və yaxud da məşhur olan, yəni ki, o öz qızının künyəsi ilə məşhur olarsa, onda o zaman zərəli yoxdur ki, o adam qızının künyəsi ilə künyələnsin. Yəni, qızının adı Əsmadırsa, misal ki, Əbu Əsmə adlansın. Götürə bilər inşallah qızının qızı ilə, hətta oğlu olsa belə, əgər məşhur olarsa qızının künyəsi ilə, onun üzərində davam edə bilər, onu dəyişdirməyə ehtiyac yoxdur. Hətta, əziz qardaşlarım, hətta qeyri-insanla da künyələnmək olar, hətta qeyri-insanla da künyələnmək olar. Necə ki, hamımız bildiyimiz kimi, sahabələrin alimlərindən hesab olunan, sahabələrin faqihlərindən hesab olunan və Peyğəmbər sallallahu aleyhi ve səlləmindən umumi şəkildə ən çox hədis rivayət eləyənin künyəsi qeyri-insan yəni ki, künyəsi ilə olmuşdur. Hamımız tanıdığımız Əbu Hüreyrə radiyallahu anh. Hüreyrə, möhtərəm qardaşlar, Hirra kəlməsinin kiçiltilməsidir. Yəni, Hirra pişik deməkdir, Hüreyrə isə kiçik pişik deməkdir. Və məlumdur ki, Peyğəmbər s.ə.v görmüşdür ki, və sahabələr də görmüşdür ki, Əbu Hüreyrə radiyallahu anh, adı Abdurrahman olur, Abdurrahman ibn Saxır, ibn Davus olur. Pişiklə çox oynayan olur və maraqlanan olur və özünün yəni ki, xüsusi pişiyi olur, bir, yəni ki, əlində ayağında gəzdirən olur. Ona görə o bu ləqəblə, bu künyə ilə künyələnmişdir. Necə ki, həmçin Peyğəmbər sallallahu aleyhi ve səlləm Əli radiyallahu anhunu bir dəfə məsciddə gördüyü zaman uzanmışdır və onu qaldırır, deyir ki, ya Əbəd Turab, ey torpağın atası. Yəni, hətta insan qeyri-insan olan bir künə götürsə də inşallah bunun zərəli yoxdur.
Amma burada danışdı, dedi ki, qeyd elədi ki, biri var əsl, əsl odur ki, belə olsun, bir də var ki, o birisinə də, yəni ki, icazə var. Bunlar möhtərəm qardaşlar, adla, ləqəblə, künyə ilə ilgili olan məsələlərdəndir. İndi isə keçək hədisin özünə, hədisin içindəki əhkamlara, hədisin şamil elədiyi mənalara. Görək ki, bu hədis bizə nələri bəyan eləyir. Birincisi, əziz qardaşlarım, bu hədis səhih hədisdir, bildiyiniz kimi. İmam Müslim və başqaları rivayət eləmişdir. Və əlhamdülillah, hədis Buxarıda gəldikdə, hədis Müslimdə gəldikdə, onun sağlamlığını axtarmağa ehtiyac yoxdur. Yəni, özümüzü zəhmətə salıb, axtarmamıza ki, görəsən bu hədis səhihdirmi, görəsən bu hədis zəifdirmi, görəsən qəbul olunan hədisdirmi, görəsən qəbul olunmayan hədisdirmi, bu zəhməti çəkməyimizə ehtiyac yoxdur. Nə qədər ki, hədis Buxarıdə, Müslimdə gəlir. Və əlhamdülillah, onlardan sonra gələn İslam alimləri icma olaraq bu iki kitabda gələn hədislərin səhih olmağını etiraf eləmiş və onu iqrar eləmişdilər. Amma hansı ki, bu yaxınlarda, bu dövrdə bəzi şübhələr gəzir ki, güya Buxarıdə və yaxud Müslimdə bir neçə hədis zəifdir və yaxud da bir neçə hədis var zəif olan, bunlar möhtərəm qardaşlar, yəni ki, kimsə demiş olsa da belə, onlardan qabaqki alimlər onun olmadığını deyiblər. İxtilaf, yəni ki, ixtilafsız çox az məsələ taparsan, təxric məsələsində, hədisin zəif və səhihliyi məsələsində, fiqh məsələlərdə etibarlı olan möhtərəm qardaşlar, önəmli olan, yəni ki, odur ki, ümmətin icma etdiyi məsələlərdən olsun. Qaldı həmin şübhənin də yenə əsli yoxdur əslində. Çünki hədis elmi, möhtərəm qardaşlar, İslamda xüsusi elmlərdən hesab olunur. Məsələ, hamınız bilirsiniz ki, hər hadis alimi hədisin sağlamlığı üçün, sihhəti üçün şərtlər qoymuşdur. O, rivayət etdiyi hədisdə o şərtlər cəm olmadıqca həmin hədis səhih hökmünü daşamır. Deməli, onlar bir adama baxırlar ki, biz onun adamla eşidiblər, o eşilən hədisdə 5 dənə şərti axtarırlar. O rivayət olunan hədis 5 dənə şərti, tutaq 6 dənə şərti var. Yəni, onun qoyduğu şərtləri varsa, onda o zaman o hədisi möhtəbər kimi qabul edir. Onlardan biri, möhtərəm qardaşlar, hədisin içində olan isnadlar, isnadı daşıyan kişilərin hamısı öz dövründə etibarlı kişilər olmalıdır. Yəni, tutaq ki, Abdullah Abdurrahmandan rivayət edib, Abdurrahman isə Həsəndən rivayət edib, Həsən də Hüseyndən rivayət edib. Deməli, əgər isnadın içində 4 kişi varsa, onda nə olur? Onlar yaşayan dövrdəki alimlərə baxırıq ki, onlar haqqında nə deyiblər? Əgər onların dövründə yaşayan alimlər onlar haqqında ancaq sənə deyiblərsə, bu onu göstərir ki, o adamlar etibarlı adamlar olur və onların rivayət etdiyi hədislər də etibarlı olur. Deməli, hədisin isnadında gələn kişilərin hamısı sağlam olmalıdırlar. Hafizələri yerində olmuş olmalıdırlar, fasiq olmamalıdırlar və etibarlı olmalıdırlar, ibadət əhli olmalıdırlar və s. kimi mömində lazım olan sifətlər. Deməli, madəm ki, möhtərəm qardaşlar, bu hədisin sağlamlığı üçün şərtlərdəndir. Deməli, belə olduğu halda bəzi hədis isnadında olan kişilər haqqında ixtilaf olurdu. Məsələ, tutaq ki, İmam Buxari görür ki, Abdurrahman etibarlı adamdır. O rivayət edən hədis səhih hədisdir. Bu, onun ictihadı ilə orta gələn şeydir. Və bunu da hədis qaydasında olan şərtlərlə bunu sübut eləmişdir. Deməli, bəzilər də gəlir, baxır ona, görür ki, onun haqqında bəzi pis rəy deyənlər var, hifzinin zəif olduğunu deyənlər var və s. kimi. Deməli, İmam Buxari axtardığına görə o kişidə şək şübhə olmamış olur, başqasının axtardığına görə onda biraz xələl olur. Deməli, bunda Buxarıda qoyduğu şərtlərə uyğun gəldiyi üçün o hədisə bu hökm vermişdir. O birisində uyğun gəlmədiyi üçün tutaq ki, o biraz aşağı dərəcə vermişdir. Deməli, bunu ona görə deyirəm ki, möhtərəm qardaşlar, isnadda gələn bəzi kişilərin ixtilaflı olması bu mümkün olan bir şeydir. Ona görə sən bir adam tapmazsan ki, hamının ondan xoşu gəlsin. 10 nəfər onu sevirsə, baxacaqsan, görəcəksiniz ki, birisi, ikisi onu sevmir. Əgər peyğəmbərlərin də düşməni olubsa, peyğəmbərləri də sevməyən insanlar olubsa, o cür pak insanları, o cür təmiz insanları, o cür dəyərli, qiymətli, etibarlı insanları, əgər onlar bunlar bu şeylərlə qarşılaşıbsa, indi gəlin biz baxaq başqalarına. Başqalarının daha çox olacaq. Onlar bəyənməyən, onlardan xoşu gəlməyənlər. Deməli, əziz qardaşlarım, bu sizə verdiyim qısa təfsilatla, qısa açıqlamaqla başa düşülür ki,
Elhamdülillah, hədis elmi alimləri, hədis alimləri tərəfindən, elm əhli tərəfindən, Buxarıda, Müslimdə gələn hədislərdə heç bir şək, şübhə yoxdur. Hamısı etibar olunan hədislərdir, elhamdülillah. Yetər ki, biz onları oxuyaq, onların içindəki mənalar başa düşək və onları əməl edək. Bizdən tələb olunan budur. Deməli, hədisin sağlamlığında şək, şübhə yoxdur, möhtərəm qardaşlar. Hədis, elhamdülillah, etibarlı hədisdir. Və elm əhli bu hədisə nəsihət hədisi deyirlər, nəsihət hədisi. Deməli, hədisin ilk cümləsində gəlmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, din nəsihətdir. Din nəsihətdir. Yəni ki, din ancaq nəsihətdir. Deməli, möhtərəm qardaşlar, Peyğəmbər sallallahu aleyhi və səlləm bunu qısa və konkret şəkildə deyir. Qısa şəkildə din nəsihətdir. Sahabələr görürlər ki, onlar başa düşməyən bir şey var ortada. Yəni, din nəsihətdir, kime nəsihətdir, bunu bilmək istəyirlər. Deməli, ortada onlara qaranlıq qalan məsələ var. Və sahabələr, möhtərəm qardaşlar, qaranlıq məsələlərdə susmazdılar. Bilmədiyi şeylərdə, yəni ki, bilmədiyi şeylərə göz yummazdılar. Bilmədiyi, yəni ki, bilinəsi gərəkən şeylərin daima arxasında olarlardı. Sahabələr hər şeydi, möhtərəm qardaşlar, dünyalarını və ahirətlərinə fayda gətirən, mənfət verən şeyləri öyrənməyə. Soruşurlar ki, ya Rasulallah, kimədir nəsihət? Din ancaq nəsihətdir, bunu bildik, lakin kimədir bu nəsihət? Peyğəmbər sallallahu aleyhi ve sellem onlara belə cavab verir, Allaha nəsihətdir, onun kitabına nəsihətdir, onun Peyğəmbərinə, Rasuluna nəsihətdir və müsəlmanların imamlarına nəsihətdir və bütün müsəlmanlara nəsihətdir. Sahabələr, elhamdülillah, din nəsihətdir kəlməsinin içində olan əhatə edən mənanı geniş şəkildə başa düşürlər. Və əziz qardaşlarım, burada gələn din nəsihətdir kəlməsinin ilk kəlməsinə baxaq, din kəlməsi. Şəriətdə din deyəndə, əziz qardaşlar, iki şey nəzərdə tutulur. Din deyəndə iki şey. Biri var, əməl dini, əmrləri yerinə yetirmək, qadağanlarından çəkinmək dini. Biri də var cəza dini. Yəni ki, əməllərin qarşılığını alacağı bir gün, axirət günü. Din deyəndə iki şey nəzərdə tutulur. Deməli, əməllərin qarşılığını, əməllərin cəzasını alan bir gün, ikincisi də əməl bir din. Bunu necə başa düşə bilərik? Allah Teala Qur'an-ı Kerimdə, əziz qardaşlar, Fatihə surəsində buyurur, Məliki yəvmiddin, yəni ki, din gününün maliki, din gününün sahibi. O din günü hansı gündür, möhtərəm qardaşlar? Ahirət günüdür, cəza günüdür. Hansı ki, insanlar hesaba çəkilmək üçün məhşər meydanına toplanacaqlar. Xeyr işləyən, xeyr əməl görən insanlar mükafatını alacaq, Xeyr görməyən insanlar isə, şər görən insanlar isə etdiklərinin cəzasını alacaqlar. Bu, o gündür, möhtərəm qardaşlar. İkinci mənası da dediyimiz kimi, əməl din nəzərdə tutulur. Yəni, Allahın bizlər üçün əməl etməyimizi gərəkdirən və qadağan olunduğumuz şeylərdən çəkindirdiyimizi gərəkdirən din nəzərdə tutulur. Şəriət nəzərdə tutulur. Din kəlməsi, əziz qardaşlarım, İslam kəlməsindən də, iman kəlməsindən də, ihsan kəlməsindən də daha şamildir. Yəni, sadəcə İslam dedikdə, düzdür, onun içinə hamısı daxildir. İslam dedikdə, iman da onun içinə daxildir, ihsan da onun içinə daxildir. Eləcə də, ayrıca iman dedikdə, onun içinə İslam daxildir. Amma iman, İslam, ihsan deyəndə bunların hər üçünün başqa-başqa mənaları olur. Bildiyimiz kimi, İslam dedikdə əməli məsələlərdir, kəlmə-i tövhid, namaz qılmaq, oruç tutmaq, zəkat vermək, həccə getmək. İman dedikdə isə imanın şərtləri nəzər tutur, Allaha iman, Peyğəmbərə iman, mələklərə iman, kitablara iman, qəza və qədərə iman və s. Və ihsan dedikdə isə hamınız bilirsiniz ki, Allahı görürmüş kimi ibadət eləmək, Ən azından buna nail olmasaq da, o bizi görürmüş kimi ibadət etmək. Deməli, möhtərəm qardaşlar, din dedikdə bunların hamısını cəm edir. Din kəlməsi daha şamildir. Həm İslam kəlməsini şamil edir, həm iman kəlməsini şamil edir, həm də ihsan kəlməsini şamil edir. Çünki, möhtərəm qardaşlar, Cəbrail əleyhissalamın
hədisində, uzun hədisdə gəlir Cəbrail əleyhissalam Peyğəmbər s.ə.v-lə soruşur ki, din İslam haqqında xəbər ver. Peyğəmbər s.ə.v ona İslamın 5 şərtini sayır. Sonra deyir ki, iman haqqında xəbər ver. Sonra o imanın 6 şərtini sayır. Sonra Peyğəmbər s.ə.v deyir ki, ihsan haqqında xəbər ver. Peyğəmbər s.ə.v ona ihsanın nə olduğunu deyir. Və sonra gedir. Cəbrail əleyhissalam gedir. Peyğəmbər s.ə.v möhtərəm qardaş hədisin axırında deyir ki, Hədə Cibrilu ətəkum yuallimakum dinəkum. Deyir, bu Cəbraildir, sizə dininizi öyrətməyə gəlmişdir. Bu Cəbraildir, sizə dininizi öyrətməyə gəlmişdir. Deməli, din kəlməsi burada bütün bayaq keçənlərin hamısını şamil etməkdədir, möhtərəm qardaşlar. Çünki o din nə idi Peyğəmbərə öyrətdiyi? İman idi, ihsan idi və İslam idi. Peyğəmbər s.ə.v onu cəm eləyir bir kəlmə ilə onların hamısını demir ki, sizə İslamı öyrətməyə gəlmişdir, sizə imanı öyrətməyə gəlmişdir, sizə ihsanı öyrətməyə gəlmişdir. Bunları demir, bunları şamil edici bir dənə kəlmə deyir. Nədir? O da deyir ki, o sizə dininizi öyrətməyə gəlmişdir. Və həmçinin bunu bizlərə açıq, aşkar bəyan edən hədislərdən biri də Peyğəmbər sallallahu əleyhi və səlləmlə gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən yuridillahu bihi xeyran yufaqqihuhu fid-din." Allah bir kəsə xeyir istəyərsə, onu dinində alim eləyər. Allah bir kəsə xeyir istəyərsə, onu dinində faqih eləyər, onu dinində alim eləyər. Bir insanın faqih olması, bir insanın elm əhli olması, alim olması Allahın ona xeyir istəməsi deməkdir, möhtərəm qardaşlar. Deməli, burada hədisdə gəlir ki, onu dində faqih eləyər. Bu da həmçinin məlumdur ki, bir insan dində faqih olursa, mənası odur ki, o insan İslamı da bilir, o insan imanı da bilir, o insan ehsanı da bilir. Həmçinin bu hədis bizə başa salır ki, din kəlməsi daha geniş mənanı verir. Və həmçinin, möhtərəm qardaşlar, din dedikdə hətta batil dinlər olsa belə, yəni ki, o da, yəni ki, batil olsa, o da din hesab olunur. Çünki din insanın inandığı şeyə deyilir, İnsanın qəlbini bağladığı şeyə deyilir, haqq da olsa, batil də olsa. Hətta batil olsa belə o inanc da din adlanır. Allah-u Teala, möhtərəm qardaşlar, necə ki, Əl-Kafirun surəsinin axırıncı ayəsində buyurur, Ləkum dinukum vəliyyədin. Peyğəmbər s.ə.v deyir ki, müşriklərə, sizin öz dininiz var, bizim də öz dinimiz var. Deməli, müşriklərin inandığına da, onların inandığına görə din hesab edir. Hətta din batil olsa belə. Mən din kəlməsi nə deməkdir? İnsanın qəlbinin bağlandığı inancı deməkdir. İnsanın qəlbinin bağlandığı inancı, insanın etiqadı, getdiyi yol deməkdir. Bu nəzərdə tutulur, möhtərəm qardaşlar, din deyildikdə. Qaldı həmçinin bu hədisi möhtərəm qardaşlar, sadəcə Əbu Ruqeyyə, Təmim ibn Əvs, Əddəri radiyalan rivayət eləməyib, həmçinin bu hədisi bir çox sahabələr rivayət eləyib. Bir çox sahabələr həmin hədisi rivayət eləyib. Onlardan biri Abdullah ibn Ömər radiyallahu anhu və həmçinin Səvbən radiyallahu anhu və həmçinin Abdullah ibn Abbas radiyallahu anhu və həmçinin Əbu Hüreyrə və başqaları. Deməli, bunlar bu hədis məşhurluğunə dəlalət edir, möhtərəm qardaşlar. Sahabələrin bu hədisə ehtimam göstərmələri, müxtəlif-müxtəlif yoldan bu hədisləri rivayət etməkləri. Lakin elm əhli deyir ki, bu rivayətlərdən ən səhihi Əbu Ruqeyyə Təmim ibn Əvs Dəri radiyallahu anhunun rivayət etdiyi ləfsdir. Ən səhihi onun rivayət etdiyi yoldur. Ona görə də o hədisə etimad etmişdir. Onun rivayət etdiyi hədisə etimad etmişdir. İmam Müslim rahimahullahu ta'ala. Bu, dediyimiz kimi, əziz qardaşlarım, nəsihət hesab olunan bir hədisdir. Buna elm əhli nəsihət hədisi deyirlər. Nəsihətin İslam dinində böyük əhəmiyyəti var. Hətta Cərir ibn Abdillah el-Bəcəli radiyallahu deyir ki, möhtərəm qardaşlar, Buxarı da Müslimdə gələn hədisdə, deyir, mən Peyğəmbər sallallahu aleyhi və səlləmə beyət etdim və beyətimdə şərtlər qoydum. Yəni ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə dedi ki, bu şeyləri edəcəksənsə, onun üzərinə beyət eləyinin. Deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmə beyət etdim ki, namaz qılacağım, zəkat verəcəm və bütün müsəlmanlara nəsihət edəcəm. Bu üç şərtə görə mən deyə Peyğəmbər sallallahu əleyhi və səlləmə beyət elədim. Deməli, öz öhdəsinə almışdır, hətta nəsihəti belə.
Görün, möhtərəm qardaşlar, Peyğəmbər xəsəm biyyətin şərtlərindən etmişdir. Hətta insanın öz boynunu öhdəsini almasını nəsihəti. Ona görə gərək insan əsirgəməsin nəsihətdir. Və həm köküsü açıq olsun, başqalarının nəsihətini qəbul etməkdə, həm də öz həris olsun ki, başqalarına nəsihət etsin. Özündən başlayaraq, ilk öncə özünə nəsihət etsin və sonra başqa qardaşlarına nəsihət etsin. Və həmçinin, möhtərəm qardaşlarım, İmam Müslimin Əbu Hüreyranın rivayət etdiyi hədisdə gəlmişdir ki, Peyğəmbər s.ə.v. buyurur ki, müsəlmanın üzərində 6 haqqı var. Onlardan biri də nə idi? Peyğəmbər s.ə.v. deyir, sizdən birinizdən qardaşı nəsihət istədikdə ona nəsihət etsin. Nəsihət kəlməsi, əziz qardaşlarım, bir kişinin başqasına xeyir istəməsi deməkdir. Nəsihət kəlməsi budur. Nəsihət edənin nəsihət olununa xeyir istəməsi deməkdir. Deməli, əziz qardaşlarım, hədisin mətninə qayıdırıq. Peyğəmbər sallallahu aleyhi və səlləm ilk öncə qısa şəkildə deyir ki, din ancaq nəsihətdir. Burada bir dəvət üslubu var, möhtərəm qardaşlar. Həmişə elə bil ki, insan ilk öncə konkret başlıq gətirsə, və sonra o başlığı izah etsə, bu insanların bu üslub, o məsələ, izah olunan məsələ yadında daha da geniş şəkildə qalmasına kömək eləyir, yardım eləyir. Və daha da o məsələni dəqiq başa düşməkdə və yadda saxlamaqda insana nə olur? Yardım olur, kömək olur. Ona görə ilk öncə Peyğəmbər s.ə.v. qısa şəkildə gətirdi ki, din nəsihətdir. Hətta sahabələr ağlarını toplasınlar deyə görəsən ki, nəyə nəsihətdir? Deməli, təfsilata ehtiyac var. O təfsilatı verməməzdən qabaq, o təfsilat üçün özlərini hazırlayırlar. Necə ki, məsələ bir insan deyə ki, bugün bizə adam gələcək. Deməli, onun eşidən ailə üzvləri hamısı maraqlanır, görəsən ki, kim gələcək? O gələn insanın kim olduğunu hamı üçün maraqlanır. Artıq kim gələcək dedikdən sonra, o gələn adamın adını dedikdə, artıq o insanların hamısı rahatlıq hiss edir və rahatlıq hiss etməzdən qabaq hamısı artıq onun kim olduğu bilməyə həris olurlar. Bu da həmin üslubdur, möhtərəm qardaşlar. Sahabələr hamısı hazırlaşır və sonra soruşurlar təfsilatı ki, kimə nəsihətdir? Deməli, bu dəvətdə işlədilməsi gərəkən bir üslub. Ki, adam ilk öncə, yəni ki, bir məsələ haqqında danışmaq istədikdə, o məsələ əslində qısa şəkildə onun ilk öncə izah eləsin və sonra onun təfsilatına girsin. Peyğəmbər s.ə.v. başqa bir rivayətdə möhtərəm qardaşlar gəlmişdir ki, bu kəlməni 3 dəfə təkrarlayıb. Yəni, din nəsihətdir, din nəsihətdir, din nəsihətdir. Bunu 3 dəfə deyib ki, hətta insanlar daha da bunu qavranmağa, daha da bunu anlamağa həris olsunlar deyə. Eyni bayaqki çəkdiyim misalda, necə ki, bir kişi desə ki, bizə bugün adam gələcək, evdəkilər daha da çox maraqlanacaq ki, görəsən o gələn insan kimdir. Sahabələr soruşur ki, ya Rasulallah, o din kimlərə nəsihətdir? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allaha nəsihətdir. İlk öncə, möhtərəm qardaşlar, Peyğəmbər s.ə.v. ən əhəmiyyətli və ən önəmli nöqtə ilə başlayır. Demir, birinci kitablara, peyğəmbərlərə, sonra Allaha. İlk öncə Peyğəmbər sallallahu aleyhi və səlləm qeyd edir ki, Allaha nəsihətdir bu din. Yaxşı, necə başa düşə bilərik, əziz qardaşlarım ki, Allaha nəsihətdir. Bəyən, Allahın bizim nəsihətimizə ehtiyacı var. Bəyən, Allah möhtacdır ki, bəndələri, yaratdıqları ona nəsihət eləsin. Xeyr, möhtərəm qardaşlar, nəzərdə tutulan bu deyil. Nəzərdə tutulan iki şeydir, möhtərəm qardaşlar. Allaha nəsihət iki şeylə olur. Əgər bəşəriyyət o iki şeydən birində səhlənkarlıq etsələr və yaxud o iki şeydən birindən üz çevirsələr və yaxud o iki şeydən birini tətbiq etməkdə xələl etsələr, xələl göstərsələr, onda o zaman Allaha nəsihət etmiş olmurlar. Birincisi, möhtərəm qardaşlar, Allah bizdən tələb etdiyi ibadətləri onun rızası üçün yerinə yetirməmizlə olur. İbadətləri ixlasla yerinə yetirməmizlə olur. Allah bizə vacib edən ibadətləri Allah rızası üçün ixlasla əda etməmiz
Allaha nəsihət etmək anlamına gəlir. Necə ki, Allah-u Teala Əl-Bəyyinət surəsində buyurur möhtərəm qardaşlar, Əl-Bəyyinət surəsinin 5-ci ayəsində Allah-u Teala buyurur, وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ حُنَفَاءَ Halbuki onlara dini məhz Allaha məxsus edərək həniflər kimi ibadət etmək, namaz qılmaq və zəkat vermək əmr olunmuşdular. Yəni, insanlar sadəcə bütün ibadət növlərini, xüsusən də namazı və zəkatı sadəcə Allah rızası üçün əda etməyə əmr olunmuşdular. Deməli, Allaha nəsihətin ilk, birinci qismi, birinci növü ibadətləri Allah üçün əda etməkdir. Əgər bir insan Allahı qoyub da ibadətin mükafatını və yaxud ibadətin cəzasını, xeyirli cəzasını başqasından umarsa və yaxud başqa bir mənfəətə görə o ibadət edərsə, bu insan o zaman Allaha olan nəsihətini, möhtərəm qardaşlar, itirmiş olar. Bu çox təhlükəli məsələdir. İbadətə riyanın girməsi, ibadəti puça çıxaran əməllərin daxil olması. Ona görə, əziz qardaşlar, Sələf-ü Salih deyir ki, İbadəti əda etmək çətin deyil, ibadəti qorumaqdır çətin. Və şeytan əgər səni ibadətdən yayındıra bilməsə, onda o zaman çalışır ki, sən etdiyin bu ibadəti puça çıxarda, sənin zəhmətini puça çıxarda. Ona görə axirət günü bir dəstə, bir toplum insanlar olacaq, onlar elə güman eləyəcəklər ki, böyük əməl sahibləridir, böyük namazları var, Orucları var, sədəqələri var, zəkatları var, Allah üçün böyük əməlləri var. Lakin onların heç birini görməyəcək möhtərəm qardaşlar. Allah-u Teala bilirsiniz, məhşər meydanında ilk öncə bütün məhşər meydanında toplanan insanların qarşısında 3 nəfəri hesaba çəkəcək. 3 toplum insanı hesaba çəkəcək. Onlardan birincisi, bütün malını, yəni çox sədəqə, çox zəkat verən insan olacaq. Və üzü üstə cəhənnəmə sürtlənəcək. O, elə güman edəcək ki, o çoxlu zəkat verən olub, sədəqə verən olub, çoxlu əməl sahibi olub, ona fayda verəcək. Amma nəyə görə puça çıxacaq, möhtərəm qardaşlar? Allah ona sübut edəcək ki, ona göstərəcək ki, bu onu Allah rızası üçün etməyib, bunu başqaları üçün edib. İnsanlar ona desin ki, bu nə əl açıq adamdır. İnsanlar buna desin ki, bu nə cömərt adamdır. İnsanlar buna desin ki, bu adam maşallah nə imanlı adamdır. Bunun qəsdi bu olub o əməllərində. Ona görə də ona insanlar onu deyibdir, amma Allah qatında onun payı olmayıbdır. Ona görə insanın üzücü şey budur ki, insan zəhmət çəksin və onun haqqını başqaları yesin. Bu üzücü şeydir, möhtərəm qardaşlar. Sən zəhmət çək ibadəti yerinə yetir və sonra da ondan şeytan iblis faydalansın. O murazına çatsın. Ona görə qorunmalıyıq özümüzü, əziz qardaşlar, ibadətlərdə möhkəm olmaq lazımdır, xüsusən də əda edəndən sonra. Şeytan tələsmir. Bəlkə də bir ibadəti edərsən, səninlə uğraşar şeytan 50 il, 60 il, bəlkə də 50 il, 60 ildən sonra o əməli batil eləyər. Və verdiyin bir sədəqəni 50 il keçsə ola bilsin ki, başına qaxasan həmin adamın və yaxud da adamların içində onu üzə vurmağa çalışasan və bunun üstündən bir müddət keçmiş olsa da sən onu batil etmiş olursun. Ona görə, əziz qardaşlarım, həris olmaq lazımdır ki, əməllərimiz puç olmasın və əməllərimiz zay olmasın və qiyamət gün həsrət çəkənlərdən olmayaq və peşman olanlardan olmayaq, təəssüflər edənlərdən olmayaq, qoruyaq, möhtərəm qardaşlar, etdiyimiz əməllər ixlasla, həm doğru səbəblər tutmaqla, həm də daima Allaha sığınmaqla riyadan və riyakarların şərindən və daima Allahdan yardım diləmək ki, Allah bizə ixlas nəsib eləsin, Allah kömək olsun, etdiyimiz ibadətlərdə bizləri möhkəm eləsin. Deməli, əziz qardaşlarım, Allaha olan nəsihətimizin ilk qismi bu idi. Əgər biz ibadəti bu cür etsək, ixlasla etsək, sırf təmiz, xalis Allah rızası üçün etsək, onda o zaman Allaha nəsihət etmiş hesab olunuruq. İkinci qismi isə, mənim əziz qardaşlarım, şəhadət etmək ki,
Allah-u Teala təkdir vəhdəniyyətində. Allah-u Teala rububiyyətində, Rəbb olmağında təkdir. Yaratan tək Allah-u Teala'dır. Hər kəsin bilməsi ki, Allah-u Teala'dır yaratan, Allah-u Teala'dır öldürən, Allah-u Teala'dır rızqı verən, Allah-u Teala'dır xəstələndirən, Allah-u Teala'dır şəfa verən. Bunların hamısını şəksiz, şübhəsiz insan etiqad etmədikcə, o insan Allaha nəsihət etmiş olmaz. Əgər bunların birində insan şək etsə, insan tərəddüd etsə, şübhəyə qapansa, onda o zaman o insan Allaha nəsihət etmiş olmaz, mənim əziz qardaşlarım. Mütləq və mütləq gərək insan şəhadət etsin Allahın vəhdəniyyətinə. Allahın vəhdəniyyətinə rububiyyətində. Bu nə deməkdir? Bu deməkdir ki, Allahın Rəbb olmağına inanmalısın. İnanmalıyıq ki, bütün nə varsa hamısını o yaradıb. Hər şeyi öz iradəsi ilə yaradıb. Heç kəsdən məsləhət və məşvərət almadan yaradıb. Və hər bir yaratdığı şeydə hikmət var. Hətta bunu başqa yaratdıqları dərk eləsə də, dərk etməsə də belə. Allah heç nəyi dəyərsiz yerə və boşu-boşuna yaratmayıb. Bu da mühimdir, möhtərəm qardaşlar. Bəzi insanlar, bəzi məxluqatları görəndə elə bilir ki, bu şey boşu-boşuna yaranıb. Deyir, bu nəyə görə yaranmalıdır? Məsələ, Allah qorusun, bəzi insanlar elə bilir ki, donuzun yaradılması hikmətsizlikdir. Deyir, məsələ, donuz niyə yaranırdı? Xeyr, möhtərəm qardaşlar, Allahdan istədiyini yaradır. Bəzi yaratdığı şeyləri bəziləri üçün imtihan edir. Donuzu yaradır və haram eləyib ki, hətta möminlə münafiq seçilsin. Hətta müsəlmanla qeyri-müsəlman seçilsin. Allah Teala hikmət sahibidir yaratdıqlarında. O, hər yaratdığı şeydə bir hikmət var. Və yaxud ola bilsin ki, bir insan bir yaradılış növünü görə və elə düşünə ki, bu şey dəyərsiz bir şeydir. Xeyr, möhtərəm qardaşlar, elə olmamalıdır. Sən şəksiz, şübhəsiz etiqad eləməlisən ki, Allah nəyi yaradıbsa, onda hikmət var. Xüsusən də əgər adi yaratdığı nə olursa olsun, hamısında hikmət varsa, hamısında məqsəd varsa, hamısında hədəf varsa, hamısında səbəb varsa, bəs bəyən bu yaradılmışların içində ən şərəfli olan insanda hədəf yoxdur. Allah-u Teala buyurur, möhtərəm qardaşlar, Əfəhəsibtum ənnəmə xalaqnakum əbəsən və ənnəkum ileynə la turcaun. Siz elə mi hesab edirsiniz ki, mən sizləri boşu-boşuna yaratmışam, siz mənə dönməyəcəksiniz. Xeyr, öhtirəm qadın. Allah-u Teala insanı boşu-boşuna yaratmayıb. İnsan boşu-boşuna yaranmayıb, onun da dünyaya gəlməsində məqsədi var. Onun dünyaya gəlməsində məqsədi budur ki, ibadəti tək Allaha sərf eləsin. Eləcə də başqa yaradılmış nə varsa, onların hamısında da məqsəd var. Deməli, buna etiqad etməyimiz, Allahı rububiyyət tövhidində təhləməyimiz deməkdir, əziz qardaşlarım. Və həmçinin Allahı vəhdəniyyətində və uluhiyyətində, vəhdəniyyətinin uluhiyyətində təhləməmiz lazımdır. Əgər bunu da etməsək, bu ikinci şərtin içinə daxildir, möhtərəm qardaşlar. Yəni, Allahı vəhdəniyyətində təhləməmiz lazımdır, rububiyyətində və uluhiyyətində və adlarında və sifətlərində. Deməli, bayaqki şər rububiyyədən bir hissə idi, ikincisində isə uluhiyyədə. Uluhiyyə nə deməkdir, möhtərəm qardaşlar? İbadətdə Allah Talanı təhləmək lazımdır. Əgər bir insan ibadətin hər hansı bir növünü Allahdan başqasına sərf etsə, onda o insan Allaha nəsihət etməmiş hesab olunur. Möhtərəm qardaşlar, bütün Allah Tala bizlərə vacib etdiyi ibadətlərin hamısını tək ona sərf etməmiz lazımdır. İbadət olan nə olursa olsun, istərsən balaca kiçik ibadət olsun, istərsən böyük ibadət olsun. Onların heç birində heç bir məxluqatın haqqı yoxdur. Nə peyğəmbərlərin haqqı yoxdur, nə mələklərin haqqı yoxdur, nə sıddıqların haqqı yoxdur, nə şəhidlərin haqqı yoxdur, nə də salih insanların haqqı yoxdur. Onlar salihdirlər, möhtərəm qardaşlar, Allah qatında da onların dərəcəsi. Bu insanları vadar etməməlidir ki, ibadətin hər hansı bir növünü, Allaha məxsus olan ibadətin hər hansı bir növünü Allaha deyil də Allah yaratdığı hər hansı bir məxluqa sərf etsinlər. Təəssüflər olsun ki, əziz qardaşlarım, bugün müsəlmanam deyən az deyil bir toplumda çoxlu insanlar var ki, bu ibadətdə olan əsas məqsədi başa düşmürlər. Və elə bilirlər ki, bir insanın Allaha yaxın olması
o insana ibadətin sərf etməsini gərəkdirir. Bir insan peyğəmbərdirsə, sən ona ibadətin hər hansı bir növünü sərf edə bilərsən. Və yaxud da salihdirsə, övliyadırsa və s. və s. kim. Xeyr, əziz qardaşlarım, onların hamısı Allahın qullarıdırlar. Onların hamısı Allah yaratdığı məxluqlardırlar. Sadəcə Allah-u Teala kimini yüksək eləyir, kimini aşağı eləyir və insanlarda müəyyən mərtəbələr verir. Və ən hikmətli odur ki, hər şeyi öz mərtəbəsində qoyasan. Ona görə, əziz qardaşlarım, səhih hədisdə gəlmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ölümündən 5 gün qabaq deyir ki, ey Allahım, mənim qəbrimi ibadət olunan büt halına gətirməyinə, mənim qəbrimi ibadət olunan büt halına gətirməyinə. Yəni ki, Peyğəmbərsəm qadağan eləyir ki, gedib onun qəbrinin yanında hər hansı bir ibadət növünü ona sərf eləyəsən. Ya gedib kimsə səcdə eləsin, ya gedib kimsə ətrafında tavaf eləsin, ya gedib kimsə oradan Peyğəmbərdən kömək diləsin. Bu şeylərin olunmasından, əziz qardaşlarım, Peyğəmbər sallallahu aleyhi və səlləm Allaha sığınıb ki, hətta ümməti şirkə düşməsin deyə, hətta ümməti küfrə düşməsin deyə, hətta ümməti zəlalətə getməsin deyə. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah Yahudi və Xristiyanlara lənət eləsin. Deyir, onların içində peyğəmbərlər öldükdə və yaxud salih insanlar öldükdə onların qəbirlərini ibadət olunan qəbirlərə və yaxud bütlərə çevirənlərdir. Allaha sığınır Peyğəmbər sallallahu aleyhi və səlləm, möhtərəm qardaşlar, və bu əməli edənləri lənətləyir. Əgər bu əməli edən, bu əməlin olunmasına səbəb olanları lənətləyibsə, baxın, əməli edənlərin özünə qədər lənətin içinə girir. Nə olursa olsun, əziz qardaşlarım, istərsən namaz olsun, istərsən nəzir olsun, istərsən tavaf olsun, istərsən dua olsun, ibadətlərin nə növü olursa olsun, Allahdan qeyrisinə onu sərf eləmək səfihliyin əlamətlərindəndir. Allahdan qeyrisinə onu sərf etmək, əziz qardaşlarım, insanın ağlında və qəlbində və eytiqadında xələl olmağın əlamətlərindəndir. Xeyr, əsl ağlı insan, əsl Allahı tanıyan insan, əsl Allahın şəriətini bilən insan, peyğəmbərləri peyğəmbər olaraq qəbul edən insan, Allahın nazil etdiyi kitabı kitab olaraq qəbul edən insan mümkün deyil ki, bunları Allahdan qeyrisinə sərf etsin. Heç bir peyğəmbər, möhtərəm qardaşlar, şirkə dəvət eləməyib. Heç bir peyğəmbər ibadətin hər hansı bir növünü başqa bir məxluqata sərf olunmasına dəvət eləməyib. Əksinə, bütün peyğəmbərlər onun üçün gəlib ki, bunu kimi xurafi əməllərdən insanları çəkindirsinlər. Bunun kimi münkər və çirkin əməllərdən insanları çəkindirsinlər və Allahın cənabını, Allahı ona ortaq qoşmaqdan qorusunlar. Və Allahın dinində Allah nazil etməyən şeylər əməl olunmasın. Əziz qardaşlarım, əgər insan bunları etməsə, uca olan Allahı qədirə qiymətə qoymasa və Allaha yaraşar şəkildə ibadət etməsə, və Allahın ondan tələb etdiyi ibadətləri o istəyən şəkildə əda etməsə, onda o zaman o müsəlman Allaha nəsihət etmiş olmaz. Əziz qardaşlarım, bu məsələ uzun məsələdir. Ona görə sadəcə vaxtı qorumaq üçün burada kifayətlənirəm. İndi isə üçüncü növünə keçirəm. O da Allah-u Teala'nın adlarında və sifətlərində Allah-u Teala'nı təkləmək. Əgər insan Allahı adlarında və sifətlərində təkləməsə, o da eyni zamanda, əziz qardaşlarım, Allah-u Teala'ya nəsiyyət etmiş olmur. O da Allah-u Teala'ya nəsiyyət edənlərdən hesab olunmuş olmur. Allah-u Teala'nın gözəl adları var, Allah-u Teala'nın uca sifətləri var. Kim, əziz qardaşlarım, Allah-u Teala'nın ad və sifətlərini daha çox bilərsə, o insan Allahdan daha çox qorxar. Çünki bizlər, əziz qardaşlarım, insanlar ümumiyyətlə, eşitdiyi şeyləri tanımaq meylindədirlər. İnsan eşitdiyi şey tanımaq istəyir. Və insan eşitdiyi şey necə tanıya bilər? Ya onun özünü görməklə, ya onun oxşarını görməklə, ya da onun sifətlərindən xəbəri olmaqla. Üç şeydən biri ilə tanımaq olar, hər hansı vəsf olunan bir şeyi. Deməli, biz Allahı görməmişik, nə də bu dünyada görməyəcək, nə də görə bilməzik. Nə də Allah-u Teala özünə oxşar nəsə yaratmayıb ki, hətta vəsf eləyə yaxınlaşdıraq ki, Allah bu şəkildədir. Haşa. Deməli, Allahı tanımamız üçün bir dənə yol qalır, möhtərəm qardaşlar. O da Allah-u Teala'nın adlarından və sifətlərindən xəbərimiz olması. Kim Allah-u Teala'nın adlarını bilərsə, kim Allah-u Teala'nın sifətlərini bilərsə,
Əmin olun ki, o insan Allaha daha çox bağlı olar. Əmin olun ki, o insan Allaha daha çox tanımış olar və insan qəlbi Allaha daha çox bağlı olmuş olar. Ona görə, əziz qardaşlarım, üzərimizə düşən məsuliyyətlərdən biri odur ki, Rəbbimizi tanıyaq. Rəbbimizi bizlərə tanıdan şeylərdən möhkəm yapışaq, səbəblərdən istifadə eləyək. Bu, əziz qardaşlarım, kimsə bu məsələdə xurafətə yol versə, Allahın adları və sifətləri məsələsində xurafi bir yola, düz olmayan bir yola girsə, onda o zaman o insan da Allaha nəsihət etmiş olmur. Bu necə olur? Onu bilirik ki, möhtərəm qardaşlar, İslam dinində xəlifələrin dövründən sonra bir neçə firqələr ortaya çıxmağa başladı. Tabeinlərin dövründəykən elə bu firqələrin bəziləri var idi. Məsələ, ən məşhur olan Cəhmiyyə firqəsi. Hansı ki, Allah-u Teala'nın bütün adlarını və Allah-u Teala'nın bütün sifətlərini inkar edirlər. Allah-u Teala'nın heç bir adlarını ispat eləmirlər. Nə də Allah-u Teala'nın heç bir sifətlərini, görün möhtərəm qardaşlarım, çaşqınlığa baxın, insanların cürətinə baxın, Allah özünə sübut etdiyi adları və sifətləri insanlar Allah-u Teala'dan necə də onu nəfi eləyirlər, necə də inkar eləyirlər. Sonradan onların qolu, onlardan bir qol olaraq ayrılan Mu'təzilə gəldi, möhtərəm qardaşlar. Mu'təzilə firqəsi də məlumdur ki, Həsən-ül Basri rahimahullahın dövründə meydana gəlmişdir. Və onlar da həmçinin Allah-u Teala'nın sifətlərini inkar etdilər. Müəyyən-müəyyən şübhələrlə, möhtərəm qardaşlar. Mən istəmirəm ki, onların şübhələrini ortaya qoyam. Çünki söhbətimiz, dərsimiz əsma sifət, ad və sifətlər dərsi deyil. Sadəcə bu məsələni başa düşmək üçün bunlar qısa qaydalardır. Ondan sonra əziz qardaşlarım, Əşəri əqidəsi ortaya çıxdı, sonra Məturidi əqidəsi ortaya çıxdı və təbii ki, onlardan qabaq da Rafizilər, bunların hamısı demək olar ki, Allahın adı və sifətlərində hamısı bunların xata etdilər. Ya inkar elədilər, ya təvil elədilər, ya təhrif elədilər, ya da əziz qardaşlarım, başqa qəbul olunmayan mənalara yozdular. Bunların hamısı xələldir. Əhl-i sünnə vəl cəma'a ixtilaf etmədən hamısı icma eləyiblər ki, Allah-u Teala hər hansı bir sifəti Quran-ı Kərimdə, hər hansı bir adı və yaxud hər hansı bir sifəti Quran-ı Kərimdə onu zikr eləyibsə, özünü onunla adlandırıbsa və yaxud özünü onunla vəsf eləyibsə, və yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellem Allahı hədislərində hansı adlarını sübut eləyibsə, hansı sifətlərini sübut eləyibsə, biz onların hamısını necə gəlibsə o şəkildə də sübut eləyirik. Nə onları təhrif eləmirik, yəni mənasından başqa mənaya yozmuruq, nə onları tətil eləmirik, nə onları inkar eləmirik, nə də Allah-u Teala'nı öz adlarında və sifətlərində başqa bir məxluqata bənzətmirik. Necə gəlibsə, o şəkildə onu ispat eləyirik, onun keyfiyyətini axtarmadan. Ki, nə şəkildə ola bilər deyə. Xeyr, biz onun keyfiyyətini axtarmadan, biz onu ispat eləyirik. Bu, o demək deyil ki, möhtərəm qardaşlar, biz onun keyfiyyətini inkar eləyirik. Xeyr, Allah-u Teala'nın sifətlərinin keyfiyyəti var, amma biz bilmirik onu. O keyfiyyəti Allahın özü bilir. Sadəcə biz o keyfiyyəti bilmədiyimizi deyirik. Və necədir? Allaha yaraşar şəkildə biz onu ispat edirik. Əgər bir insan, kimsə, hər hansı bir müsəlman bundan başqa bir əqidəyə qapanarsa, onda o zaman o Allah-u Teala'ya nəsihət etmiş hesab olunmaz. Əziz qardaşlarım və möhtərəm bacılarım, burada dərsimizi dayandırmaq istəyirəm Allah-u Teala'nın izni ilə. İnşallah gələn dərsimizdə də Allahın kitabına olan nəsihət necə olur? Peyğəmbərə olan nəsihət necə olur, müsəlmanların imamlarına olan nəsihət necə olur və ümumi müsəlmanlara nəsihət necə olur, bunların mənasına və şərhinə toxunmağa çalışacaq. Allah-u Teala'dan gözəl adları ilə və uca sifətləri ilə diləyirəm ki, bizləri eşidib faydalanardan etsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizə də əməl etməyi nəsib eləsin. Allah-u Teala'dan diləyirəm ki, sözlərimizdə və əməllərimizdə İxlas nəsib eləsin. Və sallallahu və səlləmə alə nəbiyyina Muhammed və alə əlihi və sahbihi əcməin. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.